Oy, bir arı bizi. Yox, yox, qardaş, narahat. Qorxma, qorxma, qorxma. Elə elə. Artıq bugündən sonra o bir məsəl var, kol dibi qoymayıb. Və Fərux indi də bildiçindən sonra da başlayıb nə? Arı işinə. Bal işinə. Ondan Arıçılıq təsərrüfatı yaratmaq. Bəli. Bəli, arıçılıq təsərrüfatı yaratmağa və qardaşımız da Astaradan gəlib. Bəli, bəli. Buyurun, özünüzü təqdim eləyin. Mən Astaranın Miki kəndindənəm, Astara rayonunun Miki kəndindənəm. Fərux qardaşla mən Sosial şəbəkədə bəli, tanınmış. tanış olduq. Bəs mənə dedi ki, bəs gəldim, mənə nəsə lazım idi, onu oradan götürdüm, bildirçin aldım. Bəli, bildirçin apardım, yəni öz yeməyim üçün. Bəs söhbət elədik ki, bəs arıçıyam, elə belə. Mənə bir 10-15 qutu arı ailəsi lazımdır. Maşallah olsun. İşləmək lazımdır. Hə, mən də ikisini bu gün gətirmişəm. Ardın da, yəni məndə Nivadır. Dedim ki, qardaş, bir ikisini gətirin bu gün. Ondan Siftən edək inşallah. e, Bismillah eləyək. Allah köməkliyi ilə biz- Artırarıq. Hə, artıraq. İndi ikisini bu gün gətirmişik. İnşallah 8 dənəsi də var. İnşallah. Takşdı. Bundan sonra bal lazım olanda, söyləyək bal işi ilə sırf qardaşım məşğul Qardaşımız da olacaq. professional bal işi ilə məşğuldur. İnşallah açsın, biz qorxuruq, dilim ağzım tutulur. Qaqa Qorxma. tüstünü ver. Tüstünü ver. Yallah. Qorxma yenə. Qorxma. Yaxın gəl, Hüseyn, yaxın gəl. Hə, oradan qalın oradan. Qorxursan dərviş. Yox, qorxulası heç nə yoxdur burada. İnsanlardan qorx, heyvanlardan qorxma. Heç vaxt. Bunu sənə qardaşın deyir. Ay gədə. Baxın, hal-hazırda isti-isti balı sizə Bunlar göstərir. baldır. Bax bunlar baldır. Bəli. Bunun bir dəfə süzümünü eləmişik. İnşallah gətirmişik bura ki, burada da bu təmiz bal yığsın. Fərux qardaşım balın süzümünü eləmişik. Gətirmişəm, vermişəm, özü də göstərəcək öz müştərilərinə, tanışlarına, dostlarına. İnşallah ki, bundan sonra bal işi ilə məşğul olan indi bu Fərux oldu da quş Fərux qoyub keçdi da quşda da olmayacaq. Arı Olacaq. Fərux. Arı Fəruxdur, bal Fərux. Bundan sonra kim bal istəyir, təmiz bal istəyir, elə bu səhifə ilə əlaqə saxlasın, girsin səhifəyə. Biz də inşallah Allahın izni ilə bunu artırarıq. Bunu artırarıq. Bax hala. bura baldır. İnşallah Allahın köməkliyi ilə bu balalar buradan çıxandan sonra, yəni bu uje qabağa gələcək bala, ana arı yumurta qoymağa. Uje buranı tamamilə balla hörəcək. İnşallah onun kəsimini də biz çəkib göstərərək cəmiyyətə, xalqımıza. Arı elə eşitmişəm Bu da ki. ana arı. Ha, ana arı Bəli. bax. Bir də bir də Bu da ana arıdır. Bax, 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 bir də bu ana budur. Bəli, ana arıdır. Ana Bu da süd ana müqəddəsdir. arıdır. Ana müqəddəs. Ha, ana ol. Bax, ana olmasa o balalar hamısı Hər bir düşəcək pis arı yollara. ailəsində Yarısı bir olacaq ana arı narkoman, olur. yarısı alkaş. Bu ana onları qoruyur. Allah o ananı hifz eləsin. Ana müqəddəsdir. Əsas budur ki, bunun anası da buradadır.